Salamlar, hər birinizi xoş gördük. Bugün danıcı hazırladıq. Ümid edirəm ki, bəyənərsiniz. Kanalımıza abunə olub like atmağı unutmayın. İlk öncə xəmirinə 1 stəkan süd, 1 yemək qaşığı maya, 3 yemək qaşığı şəkər tozu, 1 çay qaşığı duz, 1 armudu stəkan duru yağ və 1 yumurta əlavə olunaraq qarışdırılır. İçərisinə apardığı qədər un əlavə olunur. Xəmiri hazırladıqdan sonra kənarda 1 saat gözlədilir. Kənarda 1 saat gözlədildikdən sonra xəmir açılaraq halqalar halında kəsilir. Dantız qızardarkən həmçinin plitka şokolad kənarda əridilir.
siz üzərini istədiyiniz cür bəzəyə bilərsiniz. Və danıtlar hazırdır. Ümid edirəm ki, bəyənərsiniz. Kanalımıza abunə olub like atmağı və bildirimləri açmağı unutmayın. Növbəti videolarda görüşənə dək.